Əldə edilən üç tərəfli razılıq Azərbaycanın həm Qarabağ, həm də Naxçıvanla bağlı strateji uğurudur. Razılaşma uzun illərdir blokadada qalan Naxçıvanın nəhayət ki Azərbaycanla birləşməsinə imkan yaradır. Qarabağa isə hər hansı statusun verilməsi nəzərdə tutulmur. Mütəxəssislərin fikrincə, böyük qələbəni təmin edən Azərbaycan qısa müddət ərzində işğaldan azad olunmuş bölgələrin inkişafı istiqamətində kifayət qədər nəhəng layihələrin icrasına başlayacaq. Artıq bu istiqamətdə işlərə start verilir. Diqqət edin, biz 97 il qabaq Naxçıvanla, o cümlədən Türkiyə ilə əlaqəmizi itirmişdik. 97 il qabaq boynumuza bir muxtariyyət halqası keçirib daim bizi boğan bir halqa var idi. Bu müharibə ilə əskərimizin ərazidəki gücü, Ali Baş Komandanın iradəsi nəticəsində biz bu halqanı yox etdik. Muxtariyyət sözü ümumiyyətlə yığışdırıldı. Bitdi. Qarabağda olacaq, necə ki, Kürdəmir Axsu bir rayonda Azərbaycan, nə ilə heç bir seçkiyi özünü idarə etmə, heç mədəni muxtariyyət belə ləğv olundu. Ciddi bir nəticələr əldə olunur. Arazad olunan ərazilərdə polis şöbələri, Şam polisi artıq fəaliyyətdədir. Əskərlərimiz mescidimizi orada təmizləyir. DTX-ın rayonlar üzrə şöbələri artıq fəaliyyətə başlayıb. Baxın, əldə olunduğu iki gün deyil. Türkiyə tərəfi Naxçıvana dəmir yolunun çəkilməsi barədə bəyanat verir. Rusiya ilə Türkiyə arasında bu sülhməramlı Rus sülhməramlara nəzarət edəcək qurumun fəaliyyətinin razılaşdırılması artıq imzalanıb. Ciddi işlər görülür. Hələ bizim görəcəyimiz işlər də çoxdur. Ədalət Verdiyevin sözlərinə görə, bu razılaşmada udan tərəf Azərbaycan xalqı, qalib ölkə Azərbaycandır və bu torpaqlar yalnız Azərbaycan dövlətinin idarəçiliyi altında olacaq. Azərbaycan qalib tərəf kimi şərtləri biz diktə edirik. Bizim iradəmizdən kənar hər hansı bir qüvvə Qarabağda söz sahibi deyil. Lakin, yenə də vurğulayıram, oradakı erməni əhalinin təhlükəsini təmin etmək üçün onların güvənə biləcəyi bir silahlı qüvvələrin, həm də Azərbaycanın etibar etdiyi bir qüvvələrin orada yerləşdirilməsi vacib idi və Azərbaycan da haqlı olaraq bu addım attı. Heç bir şübhəsi olmasın ki, bütün ərazilərimizdə yaxın zamanda yalnız və yalnız Azərbaycan bayrağı dalğalanacaq, bütün ərazilər yalnız Azərbaycanın birbaşa idarə etməsində olacaq. Bundan şübhəmiz ola bilməz və olmamalıdır. Ümumiyyətlə, Azərbaycan vətən müharibəsində öz ərazi bütövlüyünü bərpa edərək tarixi qələbəyə imza atdı. Azərbaycan əskərinin, xalqının və dövlətinin bu böyük qələbəsi ölkəmizin tarixində yeni bir mərhələnin başlanğıcı olacaq. Yaxın gələcəkdə bütöv strateji əhəmiyyəti əhatə edəcək.